Xoş gördük dəyərli Reaksiya TV izləyiciləri. Yenə bizim reaksiya efirdədir. Bugünlərdə ziyalılara çağırış etdik və izləyicilərimizə təşəkkür edirik ki, bu video YouTube-da trend izlənənlər siyahısına düşdü. Və kifayət qədər də bu videoya münasibətlər gəldi. Mən bugün səhər oxudum ki, ilk münasibət Milli Məclisin deputatı Musa Quliyevdən gəlib ki, Musa müəllim deyir ki, ziyalılara çağırış edirlər ki, ziyalılar cavab versin. Ziyalılar ağlı başında olmayan adamlara nə cavab verə bilər ki, mən cavab verməyin tərəfdarı deyiləm. Birincisi, biz həmin videomuzda ziyalılar cavab versin demədik. Ziyalılar barışdırsın dedik. Və ardınca Musa Quliyev millət vəkili bir müsahibə verir və müsahibəsində qeyd edir ki, təklif edirəm ki, Azərbaycanda sosial şəbəkələr bağlanılsın, bəziləri özümüzün sosial şəbəkələrimiz açılsın. Bu nə təfəkkürdür, bu nə fikirdir, mən anlaya bilmirəm. Bunlar necə fikirləşir, bunlar nə tər fikirləşir, bunlar nədən danışırlar? Biri çıxır, deyir ki, mən gedərəm Orduxan Teymurxanla döyüşərəm, qara kəmər mükafatçısıyam karate üzrə. Biri nə bilim çıxır, deyir ki, sosial şəbəkələri bağlayın. Bu nə biabırçılıqdır, siz nə danışırsınız? Yenə də bu milləti qırdırmaqdan danışırsınız da, yəni gedin bir-birinizi qırın. Yəni, siz dərk etmədiniz ki, bu cür mübarizə üsulu mübarizə deyil. Yəni, siz dərk etmirsiniz ki, insanlar narazıdır. Söhbət Avropada oturan 3-5 mühacirdən getmir. Onları kim idarə edir, necə idarə edir? Bu məsələnin başqa tərəfidir. Siz dərk etmirsiniz ki, insanlar narazıdır. Və dərk etmirsiniz ki, sizin bu kimi çıxışlarınız biraz narazı olan insanları biraz da özündən çıxarır və narazılığa aparır. Sizin məqsədiniz nədir? Bəlkə məqsədinizi açıq açıqlayasınız, biz də bilək. İlk növbədə xalqın istəkləri həyata keçirilməlidir. Hansısa mühacirlərdən danışılmır. Millətin istəyindən söhbət gedir. Bugün hamınız oturmuşsunuz gözəl isti ofislərdə, nə bilim, yaxşı şəraitdə, pulunuz cibinizdə elə bilirsiniz ki, elə hamı belədir. O bir misal var, edir, toxun acıdan xəbəri yoxdur. Sizin də millətdən xəbəriniz olmadığı üçün belə danışırsınız da. Millətin güzaranının yaxşılaşdırılmasını təklif edin. Ay, hörmətli millət vəkili Musa Quliyev. Yoxsa çıxmışsınız sosial şəbəkələr bağlanılsın, milli sosial şəbəkələr yaradılsın. Siz nədən, nəyi qoyub, nədən danışırsınız? Biz hansı əsrdə yaşayırıq, hansı dövrdə yaşayırıq? Bu nə təfəkkürdür? Və mən inanıram ki, sizin öz həmkarlarınızdan kimsə çıxıb sizə belə cavab verməlidir bundan bağlı. Və bu günlərdə bilirsiniz ki, Azərbaycan xalqının başına gətirilən Xocalı soyqırımının il dönümü olacaq. Və hər zaman olduğu kimi hakim partiya, yeni Azərbaycan partiyası, hökumət və hökumət üzvləri başda ölkə başçısı olmaqla yürüş şəklində Xocalı abidəsini ziyarət edəcəklər. Bu çox gözəl bir addımdır. Azərbaycanın dərdlərinin dünya ictimaiyyətinə çatdırılması istiqamətində atılan çox ciddi addımlardan biridir. Amma yenə də aləm deyəcək bir-birinə. Necə ki, 20 yanvar faciəmsi günündə müxalifət bir saatda, iqtidar bir saatda, bitər, nə bilim, millət bir saatda aləmi qarışdırdılar bir-birinə. Mən buradan təklif edirəm ki, Azərbaycan iqtidarına, hakim partiyaya, yeni Azərbaycan partiyasına təklif edirəm ki, bugün Azərbaycanın ən önəmli məsələlərindən biri, ən böyük problemlərindən biri Qarabağ problemidir və bu problemin həlli məsələsi də sizin üzərinizdədir. Çünki hakimiyyətdə sizsiniz və bunun məsuliyyəti də sizin üstünüzdədir məsələnin həlli. Mən təklif edirəm ki, siz bir addım atasınız,
siyasi düşərgəsindən asılı olmayaraq, siyasi mövqeyindən asılı olmayaraq, hər kəsi, müxalifətini, iqtidarını, bir tərəfini, yəni kimliyindən asılı olmayaraq, hər kəsi eyni saatda yürüşə dəvət edəsiniz. Və əl-ələ iqtidarlı müxalifətli öz Qarabağla bağlı mövqeyinizi nümayiş elətdirəsiniz bütün dünyaya. Çünki izləyicilərimiz də bilməlidir ki, bugün dünyada Qarabağla bağlı çox ciddi proseslər gedir. Mən hər verilişdə bu barədə danışıram və hər dəfə də danışmağı özümə borc hesab edirəm. Çünki millətimiz bunlardan xəbərsizdir. Başımız qarışıb söyüş kampaniyasına, başımız qarışıb bir-birimizi qırmağa, amma arxada ermənilərin hansı işlərlə məşğul olduğundan xəbərsizik. Bugün Qarabağla bağlı dünyada çox ciddi proseslər gedir və Qarabağın bizdən birdəfəlik qoparılması prosesi gedir. Və bu məsələdə də hakim partiya, mənə belə gəlir ki, 26 fevral günündə, Xocalı soyqırımı günündə çox bir, böyük bir addım atmalıdır. Siyasi düşərgəsindən asılı olmayaraq, hər kəsi birlikdə yürüşə dəvət etməlidir. Və həmin yürüşdə iştirak edəcək şəxslərdən, xüsusilə sıravi vətəndaşlardan da xahiş etmək lazımdır ki, bu milli məsələdir. Milli məsələdə siyasi məsələlər kənarda qalmalıdır. Milli məsələdə siyasi şüarlar səsləndirilməməlidir. Əgər həmin yürüşdə siyasi şüarlar səsləndiriləcəksə, onu səsləndirənlər deməli elə bu dövlətin əleyhinə olan adamlardırlar. Biz artıq yetər. Dünyaya göstərməliyik ki, Azərbaycanda ictimai siyasi proseslər çətində ola bilər, iqtidar müxalifət münasibətləri gərgində ola bilər, amma Qarabağ məsələsində istər iqtidar, istər müxalifət birgə çıxış edə bilər, birgə mövqe bildirə bilər. Və yenə deyirəm, bu çox gözəl bir məqamdır. Xocalı soyqırımının il dönümüdür. Burada siyasi mövqeyindən asılı olmayaraq, hakimiyyətə münasibətindən asılı olmayaraq, hakim partiya çağırış etməlidir, dəvət göndərməlidir siyasi partiyalara və bu siyasi partiyalarda, əgər həqiqətən də bunların məqsədi Azərbaycandırsa, milli məsələlərdirsə, siyasi mövqeyini bir günlük, bir saatlıq kənara qoyub, iqtidarlı, müxalifətli bu yürüşdə iştirak etməlidirlər. Bizim görmək istədiyimiz Azərbaycan budur. Mənə belə gəlir ki, əgər hakim partiya bu addım atacaqsa, bu çox alqışlanacaq və çox yüksək qiymətləndiriləcək. Və düşünürəm ki, həmin partiya liderləri də öz tərəfdaşlarına, üzvlərinə çox ciddi tapşıracaqlar ki, bu milli məsələdir, bu yürüşdə siyasi şüarlar səsləndirilməsin. Bu yürüşdə Qarabağ səsləndirilə bilər. Bu yürüşdə Qarabağ azadlıq səsləndirilə bilər. Bu yürüşdə Qarabağı azad edin səsləndirilə bilər. Bu yürüşdə biz Qarabağa dönəcəyik səsləndirilə bilər. Və mən çox inanıram ki, bu təklif hakim partiya tərəfindən də dəyərləndirilə bilər. Yəni, dəyərləndirilməsələr də özləri bilərlər. Biz təklif edirik. Bizim görmək istədiyimiz Azərbaycan budur. Biz bunu görmək istəyirik. Ki, siyasi mövqeyindən asılı olmayaraq, hər kəsi lazım gələrsə, Qarabağ adı ətrafında birləşdirməyi bacarsınlar. Yox, bacarmırlarsa, deməli, bacarmırlar. Bunu göstərmək lazımdır, dəyərli izləyicilər. Və bir daha hər kəsə diqqətinizə görə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm və hər kəsi siyasi mövqeyindən asılı olmayaraq milli məsələlərdə düşmən yox, mehriban olmağı sizlərə arzu edirəm. Sağlıqla qalın, görüşənədək.